Uşaqlığın götürülməsi, histerektomiya əməliyyatı hansı üsullarla aparılır? Uşaqlığın götürülməsi əməliyyatını 3 müxtəlif üsulla icra edirik. Birinci, laparoskopik üsullandır, ikinci, vaginal üsullandır və üçüncü, açıq üsullandır. Bu 3 üsula göstərişlər əsasında seçim oluna bilər. Hər bir üsulun üstünlüyü və çatışmazlığı var. Ən üstün metod kimi, əgər mümkündürsə, texniki cəhətdən imkan verirsə, uşaqlıq vaginal üsulundan götürülür. Bu zaman qarnın ön divarında heç bir kəsik, çapıq, dəlik belə aparılmır. Əgər vaginal üsulun aparılmasına texniki cəhətdən imkan yoxdursa, ikinci seçəcəyimiz bir üsul laparoskopik üsuldur. Laparoskopik üsul zamanı qarnın ön divarında heç bir kəsik, çapıq aparmırıq. Qarnın ön divarında 2-3 ədəd 5 və 10 mm-lik dəliklər vasitəsilə əməliyyatı tam şəkildə icra edib uşaqlığı çıxarda bilirik. Əgər laparoskopik üsulada texniki cəhətdən imkan yaranmırsa, bu çox böyük ölçülü uşaqlıqlara dəlalət edir. Bu zaman artıq açıq üsula keçməyimizi, açıq üsul seçməyimiz tövsiyə olunur. Belə olan halda pasientlərə həm endotraxial, həmçinin də spinal anesteziya tətbiq edilə bilər.